Ay Allah! Ne geçirdiler bunlar? Aa, mamalar da var. Ты моя девочка. Мамочка наша, да? Bakın görün kızım bana ne kadar karofka düzeldipti. İşimi yüngülleştiripti. Bakın 4 yaşı var. Ne geçe karopka eləyir. Aferin mənim padrugama ha. Davay görüm nə tər eləyirsin. Aha. Tak. Örgətmişəm. Arada mənə belə kömək eləyir. Sağ olsun. Birdən çatamayanda karopka düzəldir. Adı da Elnur adı. Aferin benim kızıma. Ну, до конца, да? Сделала? Budur, bu da mənim əlimin zəhməti. Artıq yaşıl lobyam da bitibdir. Bar veriblər. Bugün yığdım. Özümə yetdi. Yəni, axşam yeməyinə nüvər edəcəyəm. Edə pişirəcəyəm. Lobya. Mən yumurtalı xoşlayıram. Və siz necə xoşlayırsınız? Aşağıda mənə yazarsınız. Və ən çox necə dadlı olur? Yumurtaydan mı deyim, yoxsa yaşıl biberdən mi, pomidordan mı və yaxud da yumurtasız? Aşağıda mənə yazarsınız.
Bu gördüyünüz de şüyüddür. Burada hücre yekəliblər, əmələ gəliblər. Pomidorumuz da dəyseydi, xiyardan gözəlcə salat elib yerdik abeddə. Amma heyf ki, hələ də zilyonudular, yəni yaşıldılar. Dəymək bilmirlər də. Yəni, mən məhdəl qalmışam bu qədər istəyə, nəsə qızarmırlar. Baxın, indi göstərəcəm necədir. Demək olar ki, üzüm salxımı kimidirlər. Yəni, bir dənə budaqda nə qədər bitib. Amma nəsə böyümürləri. Yəqin yaxşı qulluq eləmirəm. Baxın, görsənir yəqin ki. Böyüsələr də, yəni, yaşıl da qalırlar, qızarmırlar. Həqiqətən də çox gətiribdir olduqca. Yəni, üzüm kimi, amma balaca-balacadırlar. Bir aşaqlar yekədi. Baxın, burada biraz yekədi. Ay, qızarıbdır. Heç mən bunu görməmişdim. Burada 2-3 dənəsi qızarıb, amma balacadırlar. Yekəlmək istəmirlər. Məni sevindirmək istəmirlər. Əkin əkməyə çox xoşlayıram. Özünüz də bilirsiniz. Yəni, əsəblərimi sakitləşdirir. Torpaq işi, əkin işi. Əkirəm, sonra da... Məndə belə bir xasiyyət var. Başlayıram tərəvəzlərdən danışmağa. Necə danışmağa? Birdən dəli zadlı deyərsiniz. Yox. Yəni, belə də elə bir ki, uşağa baxar kimi də. Əzizləyirəm, danışıram. Necəsiz? Böyüyürsünüzmü? İnkişaf edirsinizmü? Və yaxud da... Nə bilim, belə də ki, darıxdırıcı olmasın. Dəli deyiləm, xeyr. Xəstə də deyiləm, əgər elə fikirləşirsinizsə. Prosta, belə deyim, adət deyim, xəstət mi deyim, təbiətim mi belədir? Yəni, əzizləmək kimi də belə mi deyim? Ay, girdim uca pomidorların içinə. Burada var, bunu lap çox xoşlayıram. Çox gözəl də görsənir uzaqdan. Amma heyf ki, balacadılar dediyim kimi. Burada da var. Opşum, baxan elə bilir ki, mən burada pomidor yox, üzüm əkmişəm. Uzaqdan da üzüm salxımlarına oxşayır. Hündürlüyü də belədir. Keçən videolarımızda görmüşdünüzsə, balaca idilər, çox balaca idilər, indi yekəliblər, bar veriblər. Canım sizə desin, bu da paxladı. Sarı yarpaqları təmizləmişəm. Aşağılarında demək olar ki, yarpaqca da yoxdur. Bu isə mənim şirin bibərimdir, yaşıl bibərim. Elə bir tərəvəzdir ki, yaman gec bitir də, yəni gec bəhrə verir. Amma burada biri məni sevindirdi, mənə sürpriz elədi. Biri burada, deyəsən, yetişibdir. Amma çox gec böyülürlər, çox inkişaf edirlər. Adam ürəyini üzürlər bir sözlə. Rusalina! Sən deyəm ki, bu nə mürcə yetişib qapıdır. Elədir. Hə. Ay, nolana olar mı arası? Niyə olmaz ki? Atabala maşın sürülür. Aşağıda sürülür. Bir köçəksən. Hə. Atabala maşın sürülür burada. Nə və qızım, gəl sür maşın. Pindiri bastı, pindiri sürülür. Nasıl? Nə izləsə edir? Rasala, gəcə maşın qırasını sürülür. Rusalina, Timur. Anini sılaşıdı və bəşəm. Biraz izdəlikə... Görsən mi Rasul, ne vidno? Maşında farısı. Я варику включили. Rasul, езжай, давайте, холодно, мы раздеты. Давайте, все. Rusalina'nın bugün qonağı var. Timur, yani Teymur bizim dildə. Makaron, ən sevdiyi yeməkləri yiyirlər. Makaron, həmşəki kimi. Və ən sevimli mut filmləri. İndi saat axşam 9-dur, amma bunların nəsə gözündən yuxu axmır, heç yatan oxşamırlar, bilmirəm, yatacaqlar yoxsa yox. Mənə də səhər tezləndən işə getmək lazımdır. Yəni, görək də hələ ki, yemək yeyirlər, yəqin ki, birəzdən yorulub, oynayıb, yorulub yatarlar. Timur! Privet, Predal! Privet!
Size salam söylüyor Timur. Buradan size salam gönderir. Rüselina, sen ne diyersin? Öz keyfindədir, vecinə deyil, nə baş verir? Yəni belə. Qızlar, qərara gəldim ki, başımı kraskalayım, yəni saçımı. Mən həmişə adətən qara rəng vururam. Çünki mənə elə gəl ki, qara rəngdən başqa mənə heç bir rəng getmir. Yəni, sevirəm də, qara saç olmağı çox xoşlayıram. Belə bir kraska aldım. Profesionalıdır. Düzdür, biraz bahalı olsa da, amma etibarlıdır. Həm çox qalır saçda, həm parıllayır, həm də ki, saçı elə bir pis günə salmır da, yandırmır demək olar ki. Çalışın ki, ucuz kraskalardan almayın. Çünki qabaq mən alırdım, amma saçlarımı tökürdü. İndən sonra qərara gəlmişəm ki, bahalı olsa da bahalı alacağım. Çünki saçlarımı çox tökür, bir də yandırır. Bunu ayrı-ayrı aldım, belə bir kraskadır. Elə bir ki, Rus pulundan 300 rubla və bunu da flakondu Aderni. Buna elə bir bunun içərisinə qatırsan, bu da 200 rubla Rus pulu ilə. Beləliklə açdım, içərisindən belə bir kraska çıxdı. Qabı belədir. Adı da ki 100 millidir. Adı da ingiliscəm pisdir. Yaxşı budur, oxumuyum. Özünüz yanı görürsünüz adını. Və belə əlcək də verdilər ki, istifadə edərkən əlim batmasın. Bugün mən başımı kraskalayacaqam. Şəklini də istərsəniz çəkib göstərərəm. Bugün salona da getmişdim. Qaşlarımı da aldım. 2-3 aydır ki, uzadırdım ki, forma verməkdən ötürü. Çünki həmişə eyni salona gedərəm. Eyni qız mənim qaşlarımı alır. Nelli. Buradan ona da salamlar, əgər baxırsa. Привет, Нелли. Спасибо. Очень понравилось. Супер. Ты классная. Başqa yəni salona getməyə ürək eləmirəm qaşlarımı. Çünki ən həssas yerimdir mənim qaşlarım. Əgər mənim qaşımı kimsə körlasa, mən özümə gələ bilmərəm bir müddət. Ona görə də eyni adama həmişə aldırıram. Və çox bəyənirəm. Yəni, çox mənə razı salır. Budur, qaşlarım belə alındı. Belə alır. Yəni, özüm çox nəzik xoşlamıram. Mənə nəzik yaraşmır. Ona görə də belə həmişə bu formada alıram. Qalın. Və yaraşır. Aşağıda yaraşır, yaraşmır. Aşağıda mənə yazarsınız. Mən də bilərəm. Yəni, belə, bilmirəm, görsənir yoxsa yox. Aldıqdan sonra kraska da vurur. O da profesionalın kraskadır. Və bir müddət yuduqca gedir. Mən özüm də vururam həmişə kraska. Lazım gələndə də üstündən karandaş da vururam. Yəni, forma çəkirəm.